Sol ben marketin qabağı demişəm. Davay düş aşağı. Marketi. Marketə başladım məzələ sən. Nədir? Tədavi olduğu kimi eləməsən, Allahın dostu mənə danışdırma. Dəli diyə marketin qabağını eləmə. Mən deyirəm, mən ağzından çıxan kəlməyə sıçan adamam. Bu qədər millət var burada. Nə demişəm, yaxşı bilirəm mən. Mən sözümü yiyən adam deyiləm. Dur ayağa düş aşağı. Gəl marketdə yəqin süpürcələr də yəqin. Qoy gedim görüm. Gedim görüm, elə su zatdı alın. Super market. Miri olur parket. Gedirsən marketin qabağına, süpürdayizə yaxşı, süpürgəsi qadınlar sənə dua eləyər. Bugün onların işi az olar, nə olar ki? Allah da, Allaha da xoş gedər. Mən şəxsən yolda süpürgəsi qadın görəndə alıb əlindən kömək eləyirəm, and ola bu məhərrəmliyə. Məhərrəmliyə çoxtarır. And ola Qurana, nə olar, zapadlıdır, nə olar ki? Heç nə olmaz, dur düş aşağı. Uşaqlar ekrana beləyəsiniz. Hə, hilal olubdu. Lələlə, ləbin şərabı. Nələ, Sabit gələcəklər. Nə var, qanım qaraldaram, yox. Sabit girəcəyin, rahat olma. İstəyəcəksən, şaşaq əm. Yerinə, qona, nanan. Darana, ninan olubdu. Mod yoxdur. Quşlayan var ki, burada, yox da qın. Lamanda keçib bəlkə məhlədə oynayaq. Gedəyim cüməzara. Ay da, cəmatın özü bu dəqiqə işə gedən vaxtları deyə Allah haqqı. Çoxdur. Haa, onda gözləyin sizi burada sizsa qoyum hələlik. Siz atın. Cəmatın bu dəqiqə işə gedən vaxtları. Haa, düş. Almaqəcim bağlıdır. Tez ol. Bağlıdır məqəcim. Cəd ol. Almaqəcim bağlıdır sənə. Yaxınlaş magazinə doğru, yaxınlaş. Mənim gözlərim şükür Allaha kardır. Mənə yalanmaz, sən öl bursan, sənə gəlib sürüyəcəm o magazinə. Dərə bağlıdır, ama. Səni gəlib o magazinin qabağında sürüyəcəm biri. Oxu. Düz dedim, dadan başını istə Allah var, başa dönüm. Sürüyəcək zatlar yoxdur ya burada, sən öl. Mənə dəxil yoxdur, ev yoxdur, məhlən süpür. Məhlən, məhlən, süpürcən aradan gətirdim. Məhlən, ömərkədə ged evdən qalx, süpürgə götür, gəl gözləyirəcəm. Spirgə yoxdur, prisos gətir. Əsas adı gətir. Yo, yo, istəyir canavar yoxa belə universal datsa, mənim beynim sönüb. Canavar tökülmüşdür uşaqlar, canavar tökülmüşdür. Mənim beynim sönüb, yo, yo, mənə lazımdır canavarcaq. Mən bu cəzanı elətdirmək üçün beynim gedir. Uşaqlar, burada qızlar da var. Eləsin, eləmək. Allah, Allah, heyk. Mənə yayınçılar hədiyə atmasın, o qədər nəfisindən atırlar ki, mən o pulu normal xərcləmirəm. Ona görə də cəzalarını eləsin. Ay da, Allah sən bəli o versin, heç dedim mən, mən burdan qalxım. Kəs səsi be! Arıqla biraz, arıqla. Donbu. Olmaz üçün sən o qıllı ayaqlarına şalvar giyin də. Bilim bu qoğma xilağı şort giyinində. Evdə nağarım xəstə deyə. Yaxşıdan alın. Düşə çıxı, düşə çıxı, düşə çıxı. Tamam, gecə bunun başına... Başı çatmır, da süpürgə götürüb düşmür, çünki başı çatmır. Bıra, necə yaraşır sənə? Bu, arvat istəyən olacaq, ha. Bu, süpürgə bir oğlanın əlinə yaraşdısa, o oğlan arvat istəyən olacaq. Bir kömək eləyəcək arvadına bu, bu bilsən nə olacaq? Oy, arvat istəyən, arvat tərəfə yıxılan. Biraz məhlən, biraz market qabağına gec zəhmət olmasa. Ya, belə elə indi. Nə yox, hə? Marketin qabağı yoxlama səni. Nəsən elə? Sənə şort gəyəm, Allah haqq. Bir şortikin qabağında sən məhləyə gedib, o üçün kol almadı, nəsə? Görmədin, qayıtdım dala. Sənə günlərim var
paketten kol almadın şortükte. Onda adam yok edin, millet var Allah. Çok yukarıdan da şalvar giyin gel. Ay güzel çok olur lan senin. Çok ne olur lan, cezamı ile cezamı talep edeyim seninle. Ola da cezavı eləmiş səni. Git marketin qabağına. Mən orada baş sürücə sala bilərəm. Marketin qabağına gəl. Marketin qabağına getmirəm amma. Get marketin qabağına Miri. Marketin qabağı yox amma. Miri mən sürücə yaşım var. Ya mən dediyim onda. Ya da ki olmayacaq da qardaş. Get marketin qabağına. Baham yazıb ağ elədi. Get marketin ağ elədim qara eləyərəm birazdan. Get marketin qabağına. Ya mən deyirəm ki eşidirsən məni. Tardı elə. Tamamını halləsə gedir. İndi yox. Bu cəzanı ver, arvada sənə axşam tükmə eləyim, problem yoxdur. Axşam niyə? Camaatın ailəsi gəlir də, nə mən baxdım. Allah millət mənə ədiyatı bək, kran tıkıb camaatın ailəsi sürgünə də. Allah yaxşı, ekran tıkayıb burada eləyirəm, fərqinə düşür. Mən marketin qabağı deməmişəm, biri razılaşmazdı. Aa, indi düşdüm, gördüm ki, camaatın ailəsi sadı gəlirdi, oradan ailəmə. Ailəsi gedib, sən nə edirsən, şəkil çəkirsən? Şəkil çəkirsən, ne? Ne daxili var, o marketin işçisi marketin qabağını süpürmür? Aa, süpürür, marketdə bağlıdır. Hamı lomcu mənə baxsaq, bu neyini burada? Hə, nə olsun ki? Başa düşmürsən, Quran hamda olsun sən. Alo, marketin qabağında yutuluyurun deyil də bir dəfə kimsə gecir ya gecmir oradan. Aa, məzələnsən düz centrdə qalan, məzələnsən sən məndən. Lap elə? 100%, məzələnsən görmədin dünəmi çıxanda. Onda opşum əhləni süpür, marketin qabağında. Opşum əhləyə basan bir dənə. Bacaz, onu budur, süpür. Opşum əhlə, hə, görəsən opşum əhlə. Da, bax, buranı süpürəm, bax, bax, oradan bura. Bax, maşınla. Az nəyi düz deyir, nəyi düz deyir? Süpürgə süpürəndə ailələr yadınıza düşür. Nəyi düz deyir, az? Bax, buranı. Qaşqal da, nəyi düz deyir, az? Bax, buranı. Anamın zəmə, mənim günümə var bir dənə. Sənin məlləma. Bax, yox, nə əhlət? Ya camaatın mənə baxışına bax. Anamın da hamı gülür, var yox. Nə də hə? Mən nə qələt elədim, ay Allah. Çiçək kimi deyil, amma lazımdır gəlim süpürmək bizi. Hələ ama. Nə bibin baxışına bax. Bir top saat qalmadı, sənə buna bağlı ya. Bəndən buna aybın çıxmasam, mən ləman 41-41 deyirəm. Mənim atam-atamın atasının atasının coğuruna nəhlət. Mən səndən buna aybın çıxmasam, mənim atam-atamın atasının atasına nəhlət. Yaxşı, mənə də ləman deyərlər. Yaxşı.